Dövlət Akademik Filarmoniyasında festivalın ən yadda qalan konsertlərindən biri keçirildi. Gecədə iki iri həcmli fortepiano əsəri, iki istedadlı musiqiçi, Səidə Zülfüqarova və Vurğun Vəkilovun ifasında səsləndirildi. Qriqin və Rahmaninovun bu konsertləri ilk dəfədir ki, kamera orkestrinin müşayiəti ilə təqdim edilirdi. Gecəni əlamətdar edən hadisələrdən biri də filarmoniyanın 86 yaşının tamam olması idi. Tədbirdə Dövlət Kamera Orkestrinin müşayiəti ilə dirijor Valid Ağayevin rəhbərliyi altında səslənən iki fortepiano konserti ifaçıların texniki imkanlarının, öz musiqiçi şərhinin, piyanizminin dinləyicilər üçün açılmasına imkan yaratdı. Bu deməli festivalın konseri və proqram Şahin Növrəslidən təklif gəldi. Əsər seçimi və solistlər. Təəssüflər olsun ki, o kadar çok vaxt yok idi, ama biz çalıştık, imkan derecede her şeyi yığdıq. Piyanoçu Səidə Zülfüqarova zəngin repertuar seçimi olan ifaçılardan biri kimi Edward Grieg'in fortepiano konsertinin texniki tərəflərinin öhdəsindən ustalıqla gəldi. Qısa müddətdə hazırlanan ifa lirizmi, Norveç musiqisinin çalarlarını aydın göstərdi. Bu ifa Səidə Zülfüqarovanın peşəkarlığını bir daha nümayiş etdirdi. Yaxın zamanda Parisdə musiqi təhsilini tamamlayan Vurğun Vəkilov isə dinləyicilərə öz dəsti xəttini Rahmaninovun ikinci fortepiano konserti ilə göstərdi. Dəqiq, dolğun toxunuşlar, rəvan səslənmə. Vurğun Vəkilov Rahmaninovun bu konsertinin mahiyyətini, dramaturji inkişaf xəttini, romantizmini ustalıqla ortaya çıxararaq artıq öz sözünü demiş ifaçılardan olduğunu göstərdi. Gözəl musiqi nümunələrindən zövq almaq istəyənlər mayın 27-sinə kimi davam edəcəyi Beynəlxalq Piyano Festivalında iştirak edə bilərlər. Umar Süleymanlı, Allahverdi Məmmədov, Mədəniyyət Xəbərləri.